Gördü sizlerin yerine benim kanalımda ben sizin Zor FM müdürüm. Mənim bu günleri 9. sınıf derslerinde çekişini devam edirik sizden. İndi yeniden kaldığımız yerden devam edeceğiz. Bu part 4'tü. Artık bununla da biz ne edirik? Dersliği yekunlaştırırız. 9. sınıf dersliğini bitirmiş oluruz. Demek bu nispeten kısa çekeceğim bu video ders çünkü cəmisi burada təxminən 22 sayfamız var. Baxırıq təsərrüfatın sahə quruluşuna. Biz dünya təsərrüfatının formalaşmasını buradan oxuyuruq. Burada dikkat edirik nəyə? Sektorlara. Birinci sektor nədir? Birinci sektor o olacaq ki, burada hasilat sənayesi adlanır. Bu daha çox nələr daxildir? Faydalı qazların hasilatıdır, kənd təsərrüfatıdır bura daxil olan, bir də meşə tədarükdür. Bunlar üçü birinci sektora daxildir. Mineral xammaların çoxusu, belə deyək də, burada çıxarılır, bu sektora aiddir. Sonra bizim, belə deyək də, ikinci sektorumuz var. İkinci sektorumuz əsasən emal sənayesidir. Hasilat sənayesindən fərqli olaraq çıxarılanların düzəldilməsidir orada artıq. Biz baxacaq orada nəyə? İkinci sektorun 7 əsas hissəsi var. Onlardan birincisi energetikadır. Energetika bölünür iki yerə. Yanacaq ve elektroenergetika. Bu faydalı qazlar hansılar ki yanar faydalı qazlar idi, olardı. Neft ve təbii qazı, daş kömür, qonur kömürü, yanarşist, torfdur. Neft ve təbii bunlar əsasında işleyir. İstirik elektrik stansiyaları. Əgər qazla işləyirsə modul adlanır. Elektrik stansiyalarından istiliklerin üstünlüğü nə idi? Tez dikilirlər, ucuz başa gəlirlər. Amma mənfi cəhətləri nə idi? Çox böyük ətraf suları, havanı çirkləndirirdilər. Və bunlar həm də faydalı qazıntılardan asılıdırlar. Yəni bu yanacaqdan asılıdırlar. Sonra SES-lər var elektroenergetikada. Burada SES-lərin ən üstün cəhəti nədir? Faydalı, belə deyək də, böyük miqdarda ucuz enerji istehsal edə bilirlər. Amma mənfi cəhətləri çoxdur SES-lərin. Birincisi, get dişlilər, baha başa gəlirlər. İkincisi, böyük əraziləri su altında qoyub, belə deyək də, suların səviyyəsini qaldıra bilirlər. Nəhayətində, SES-lər təbii amildən çox asılıdırlar. Yəni, SES-in istehsal edildiği elektrik enerjisinde bizde şehirde daha çok ihtiyaç varsa, ama biz SES-i harada dikirik? Dağlıq ərazilərdə dikirik. İlk önce onunla qeyd edeyim ki, SES-lərdən daha çok inkişaf etmiş ölkələr öz hidroenerji potensiallarından ne inə bilirlər? İstifadə eləyə bilirlər. Sonra bizim orada var AES-lərimiz, atom elektrik stansiyalarımız. AES-lər əsasən nə SES dikilmə ehtimalı olan, nə də ki, bu neft kimi, daş kömür kimi, yanacaq daşıyıcısı olan ölkələrdə dikilir. AES-lər əsasən uran ve toriumdan işleyir. Onlar az bir miqdarda çok büyük elektrik enerjisi verebilirler. AES'ler harda olacak? Esasen, belə deyək də, Avropa ölkələrində, inkişaf etmiş ölkələrdə olacak. Çünkü onların enerjiye olan tələbatını məhz ancaq bu yolla ödəmək mümkündür. Sonra bizim alternativlerimiz var. Güneşli, qabarmadır, külək elektrik stansiyalarıdır vs. Güneş stansiyalarından səhra ölkələrində dikilməsi daha məqsəd uyğundur. Güneş panelleri vasitəsindən. Qabarma elektrik stansiyaları olacak əsasən Rusiyada, ABŞ-da, Fransa'da, Çin'de olabilir, Kanada'da olabilir. Çünkü orada hem de qabarma dalgaları çok hündür olur. Külək elektrik stansiyaları ise güneş elektrik stansiyalarının uzlaşır. Yani güneş olan yerde güneyin de olması normaldır. Sonra biyo ehtiyatlardan artık istifadə edilir enerji alanda. Peynlə, bir de bitki qalıqlarından. Metallurji ikinci yerdə durur. Metallurji iki yerə bölünürdü. Qara metallurji, əlvan metallurji. Qara metallurji dəmir, manqan, xromdur. Əlvan metallurji ağır yer bölünür, yüngülə bölünür, qiymətliyə bölünür. Sonra nəyə bölünür? Orada bizdə bölünür. Nadir tapılana, ondan sonra başqa çətin əriyənə və s. İstənilən halda bütün metallar tapıldığı yerdən müəyyən bir mərhələdə saflaşdırma mərhələsinə keçirlər. Saflaşdırılandan sonra metal əridilir. Metal əridilərindən sonra prokat əldə olunur. Prokatdan isə bu gördüyünüz kimi tənəkkə, boru və s. hazır məhsul istehsal olunur. İndi metallurgiyanı ayrıca bir video kimi sizə çəkib paylaşaram. Onu bilin ki, qara metallurgiya həm xammala meyillidir, həm də yanacağa. Bunun da yanacağı daş kömürdür, biləsiniz. Sonra əlvan metallurgiyanın ağır metalların tərkibində filizin miqdarı az olduğuna görə onlar elə harda saflaşdırılır? Çıxarıldığı hasilat rayonlarında, məsələn, misin hasilat rayonu elə o misin saflaşdırılma rayonudur. Çünki onu daşıb aparmaq baha başa gəlir. Yüngül metallardan alüminyum, maqnezyum, bunlar filiz tərkibi zəngindir. Həm də böyük elektrik enerjisində tələbatları var əridilməsi üçün. Onlara görə bunların saflaşdırılması harda həyata keçirilir? Metal əridilən su elektrik stansiyalarının yaxın yerdə.
Sonra maşın qayırma üçüncü yerdə gəlir. Əslində maşın qayırma çalışanlara görə birinci yerdədir. Əldə, belə deyək, ümumi dəyərinə görə maşın qayırma bunların içərisində birinci yerdədir. Maşın qayırmanı biz nəcə başa düşürük? Belə deyək, avtomobil nəqliyyat maşın qayırması kimi başa düşürük. Amma əslində elə deyil. Maşın qayırma üç əsasiyə bölünür. Ağır, ümumi və dəqiq. Ağır maşın qayırma nədir? Energetika maşın qayırmasıdır. Bura böyük turbinlər falan. Sonra dağ mədən maşın qayırması, hansı kranlardır, nəhəng maşınlardır. Yol tikinti, bu katoklar deyir, yolu döyür, onu qazır falan. Sənaye avadanlığı hasıla istehsalı. Bunlar ağır maşın qayırmadır. Adından da məlumdur ki, çox böyük maşınlar istehsal edirlər. Ümumi maşın qayırma var, dəqiq maşın qayırma var sonra. Ümumi maşın qayırmanın yalnız bir qolu nəqliyyat maşın qayırmasıdır. Yəni avtobusdur, təyyar, şeydir, bizim minik avtomobilləri, sonra kənd təsərrüfatı maşın qayırmamız var. Nə olacaq onlar? Onlar olacaq, belə deyək, traktorlar, kombaynlar, sonra qatarlar, təyyarələr də nəqliyyat maşın qayırmasına aiddir, bunu biləsiniz. Bir də dəzgah qayırma var. Müəyyən çap işlərini həyata keçirən dəzgahlar məhz buradadırlar. Sonra dəqiq maşın qayırma var. Dəqiq maşın qayırmada daha çox elm tutumludur və daha çox ixtisaslı kadr olan şəhərlərə meyillidir. Elektrotexnikadır, yəni tokla işləyən hər şey elektrotexnikadır. Sonra cihaz qayırmadır, dəqiq cihaz qayırmadan söhbət gedir burada. Robot qayırmadır, elektron hesablayıcılar, yəni EHM-lərdir. Bunlar hamısı məhz buradadır. Yəni kompüterlər, televizorlar, sonra bizim bildiyimiz bu fenlərdir. Yəni nəyi toka taxıb işlədirik, nə ki tiplə işləyir, dəqiq maşın qayırmadadır olaq. Yadınızda qalsın. Sonra gəlirik kimyaya. Kimya sənayesi əslində ən və ən sürətli inkişaf edən sənaye sahəsidir. Çünki elm və texnikanın inkişafı onun istehsalat tətbiqini sürətləndirir. Kimya sənayesi çox sahəlidir. Mədən kimyası var. Bu kükürdün, fosforitin, ondan sonra mədən sularının çıxarılmasıdır. Əsas kimya var. Gübrələrin istehsalıdır. Məsələn, gübrədir, mineral gübrələri, qələvidir, duzların, turşuların istehsalıdır. Üzvi sintezdən plastik kütlə alırıq, spirt alırıq. Üzvi sintezdən aldığımız bu məhsul polimer kimyası üçün nə olur? Hammal olur. Həmin ondan süni sintetik materiallar istehsal edirik. Məsələn, avtomobil çinidir, sonra kimyəvi liftdir və s. Bunları istehsal edirik. Nəticədə nə olur? Bizim bildiyimiz bir sintetik parçalar toxunur. Və nəhayətində ən asanı olan nədir? Məişət kimyasıdır. Bunu da hamımız bütün məhsulların istənilən vaxt rastlaşırıq. Əczaçılıq bura daxildir. Sonra məişət kimyasında olan belə deyək də, laklardır, boyalardır, yuyucu tozlardır. Ondan sonra ətirlərin özüdür. Bunlar hamısı məişət kimyasına aiddir. Meşə sənayesi. Meşə tədarükü var. Meşə tədarükü birinci sektordadır. Meşə sənayesi ikinci sektordadır. Burada oduncağın tədarükü ağac emalı sahələrini əhatə edir. Ağac emalının iki yolu var. Bir mexaniki emal yolu var. Bir də kimyəvi emal yolu var. Yadınızda belə saxlayın. Əgər nəyəsə baxanda biz onun ağacdan düzəldildiyini biliriksə, bu mexaniki emalın məhsuludur. Məsələn, taxta şalban, şpal, faner, mebel, taxta qapı, parket. Bunlar baxınca bilirik ki, bunlar nədir? Bunlar ağacdan düzəlir. Deməli, mexaniki emaldır. Amma bəzi ağac məhsulları var ki, onlar ağacdan düzəldildiyini yalnız qeyri-dolayı yollarla bilirik. Məsələn, kağızdır, kartondur, sonra kanifoldur, spirtdir, boyadır. Bu kimi məhsullar məhz kimyəvi emalın nəticəsindədir. Məsələn, biz bilirik kağız ağacdan düzəldir. Amma ilk baxışdan kim deyər ki, kağız ağacdan düzəldir? Ona görə də biz necə qəbul edirik? Neyi ki, ilk baxışdan ağacdan düzəldiyini bilmirsə, deməli, kimyəvi emalın məhsuludur. Sonra burada bizim nəyimiz var? Yüngül sənayemiz var. Yüngül sənaye özü üç əsasiyə bölünür. Toxuculuqdur, tikişli dəri, xəzləri, ayaqqabıdır. Toxuculuğu, pambıq parça toxuculuğu var, kətan parça toxuculuğu var, yun parça toxuculuğu var, ipək parça var, qeyri toxuma məhsullar var, xalçaçılıq bunların içərisində ayrıcadır. Pambıq harda olacaq? Yadınızda salın. Çində, Pakistanda, Hindistanda, Özbəkistan, Türkmənistan, Türkiyə, sonra Sudan, Misir, sonra bizim orada ABŞ-ımızda, Meksikamızda, Braziliyamızda pambıq olacaq. Kətan parça isə mülayimin bitkisi olduğuna görə Rusiyada, Ukraynada, Polşada, Fransada, Belarusiyada olacaq. Yun parça əsasən qoyunçuluğun inkişaf etdiyi ölkələrdə olacaq. Xüsusilə biz burada Avstraliyanı qeyd eləməliyik. Sonra ipək parça əsasən əmək ehtiyatlarına tələbatlıdır. İpək istehsal Asiya ölkələrində cəmlənəcək. Bir də xalçaçılıq. Xalçaçılıq əsasən Cənub-Qərbi Asiya ölkələri üçün xas olan bir şeydir. Sonra tikiş sənayesi. Tikiş sənayesi hazır parçalardan tikiş məmulatlarının istehsalı bu başqa bir şeydir. Tikiş məmulatlarının təmiri bu da başqa bir belə deyək sahəsidir, qoludur. Xəzləri ayaqqabıdır. Dəri xırdava sənayesidir. Xəz və xəz məhsulları isə Kanada və Rusiyada cəmlənəcək. Yəni şimal ölkələrdə ayaqqabı da. Bunlar ümumiyyətlə yüngül sənaye demək olar ki, bütün ölkələrdə var. Daha çox amma inkişaf etməkdə olan ölkələrdə olacaq. Yəni ikinci sektorun yalnız yüngül və qida sənayesi inkişaf etməkdə olan ölkələrdə olacaq. Digərləri isə zəif olacaq.
Sonra qida sənayesi var. Getdiğinizde çörek pişirmədir, makaronda, şirniyat, un üytmədir, şaraftırılır, alkoholsuz içilərdir, ət məhsulları, tütün məhsulları, sündür, süt, peynir, konservdir. Yazda qalsın, bunlar iki amil əslində bölünür. İstihlak, istihlaka meyil eləyənlər, istihlak, bir də xammala meyil eləyənlər. Xammala meyil eləyənlər və istehlaka meyil eləyənlər. Baxırıq, hansılar ki tez xarab olur, məsələn, ta ki, çörək xammaldır, sonra makaron xammaldır, şirniyyat xammaldır, sonra ət məhsulları xammaldır, süt, pendir xammaldır. Amma konserv uzun müddət qala bilir deməli nədir? Yox, səhv dediyə biz tərsini, bunlar xammal deyil, bunlar istehlakdır. Deməli, nələr xammal dedi? Çörək pişirmənin xammal dedi, istehlakçıdır. Makaron istehlakçıdır, şirniyyat istehlakçıdır, ət məhsulları istehlakçıdır, süt pendir istehlakçıdır. Konserv xammaldır. Xammaldır. Sonra un ütmə xammaldır, şərabçılıq xammaldır, alkoholsuz içkilər. Bu sonra burada tütün məhsulları. Bunlar da xammaldır. Çünki uzun müddət qala bilirlər. Üçüncü sektor xidmət sahəsidir. Əsasən inkişaf etmiş ölkələrdə daha çox olacaq üçüncü sektor. Burası səhiyyə, təhsil, kino, teatr, incəsənət, sonra bank, rabitə, turizm, ticarət, nəqliyyat daxildir. Daha çox inkişaf etmiş ölkələrdə, belə deyək də, xidmət sahələri təxminən 60%-ə qədər dünya ölkə iqtisadiyyatını tutur. Amma inkişaf etməkdə olan ölkələrdə bu təxminən 10% civarında qalır. 10%, 15% civarında qalır. Yəni, məsələn, inkişaf etməkdə olan ölkələrdə xidmətin yerində kənd təsərrüfatı durur. Kənd təsərrüfatı daha buralarda yuxarı səviyyədədir, daha böyük yer tutur. İstehsal və qeyri-istehsal sahələri, deməli, burada biz bunların əsasında bunun üzərindən keçəcəyik. Deməli, maddi nemətlər istehsaldır, qeyri-istehsal isə mənəvi tələbat ödəyənlərdir. Məsələn, toxuna bildiyimiz şeylər bizim istehsalımızdır. Qeyri-istehsal isə məsələn, tutaq ki, hiss eləyə bildiklərimizdir. Məsələn, biz neyləyə bilirik? İstirahətimizdir, elmi tədqiqatdır, təhsildir, səhiyyədir, mədəniyyət, maarifdir, idmandır, incəsənətdir. Həmçinin bunlar qeyri-maddi və maddi olaraq iki yerə bölünür. Yəni istehsalı biz maddi götürməliyik, qeyri-maddini isə qeyri-istehsal götürməliyik. Sonra ağır sənaye var, A qrupdur. Burada əslən maşın qayırmadır, ondan sonra elektroenergetikadır, meşə kimyasanı, kimya sənayesi demək, bunlar ağır sənayedir. Amma yüngül B qrup dediklərimiz isə sən nədir? İstehlak malları, yəni insanların istifadə elədiyi şeylərdir. Burada da nədir? Qida və tikiş, toxuculuq bunlar əsasdır. Bu B qrup əslən inkişaf etməkdə olan ölkələrdə cəmlənir. Bir də burada baxın, poladın istehsalı üçün 1 ton polad almaq üçün 5 ton filiz lazımdır. 1,4 ton yanacaq. Söhbət daş kömürdən gedir. 3000 kilovat saat elektrik enerjisi. Su lazımdır bizə təxminən. Sonra tullantılar da burada verilib. Deməli, əslində metallurgiya özü çirkli istehsal sahəsidir. Bu da son illərdə metallurgiya polad əridilməsini ekoloji təcavüz yolla inkişaf etməkdə olan ölkələrə keçirilməsinə gətirib çıxarıb. Sonra infrastruktur xidmətləri var. İnfrastruktur deyəndə ağlınıza nə gəlməlidir? Nəqliyyat, rabitə, elektrik, su, qaz, təchizat. İnfrastruktur deyəndə biz nə başa düşürük? Deyirik ki, buranın infrastrukturu xoşuma gəldi. Məsələn, bir yerə gedirik, orada su xətti yoxsa, deməli infrastruktur yoxdur deməkdir. Sonra fərdi xidmətlər, məsələn, dərzi, kimyəvi, istirahat. Yəni bizə insan olaraq kimlər ki xidmət eləyir, onlar fərdi xidmətlərdir. İşgüzar xidmətlər isə bizim daha çox, belə deyək də, hansısa bir biznes qurmuşuq, kimsə gəlib mənə reklam təklif edir, kimsə mənim məsələn vəkilliyimi eləmək istəyir, hüquq məsləhət vermək istəyir. Onlar artıq işgüzar xidmətlərdir. Bir də sosial xidmət. Sosial deyəndə həmişə əhali yadınızda qalsın. Məsələn burada təhsildir, səhiyyədir, idmandır, mədəniyyətdir. Asan xidmət özü də bizdə hal-hazırda sosial xidmətlərə daxildir. Sonra hal-hazırda asan xidmətlər təxminən 20-yə qədər ofisi olar. Azərbaycanda və günü-gündən açılır, artırılır. Sonra artıq bu Azərbaycanın asan xidmət təcrübəsini bir çox xarici ölkələr də bizdən öyrənmək istəyir. Bunu gəlirik biz orada nəyə? Burada dünyanın hasilat sənayesinin coğrafyasıdır bu. Saflaşdırılma, burada baxırsınız, filizin müxtəlif qarışıqlarının təmizlənməsi. Əgər bu filiz zəngin olarsa, o saflaşdırılma başqa yerdə aparılır, həyata keçirilir. Çünki aparmaq sərf eləyir. Filizin tərkibi kasıb olduqda isə, o elə həmin o hasilat rayonunda həyata keçirilir və nəticədə çoxlu orada nələr yaranır? Terikon, təpələr. Çukikamata mis mədənidir. Bu Çilidədir. Dünyada ən çox
Missin olduğu ölçel kimi nəzərimizə çarpır bu. Çilidir, Peru'dur, Kongo'dur, Zambiya'dır. Çili çıxarır, 90%-ni Yaponiyaya, Almanya'ya, Braziliya'ya, Avropaya ixrac eləyir. Sonra bizim burada alüminyum sənayesinin enerji asılılığını verir. Və alüminyum sənayesi elektrik enerjisinin asılı olduğuna göre alüminyum hammal, boksit daha çok kasıb ölçülerde onların elektrik enerjisi yoktur. Ona göre de boksitin hasılatı mesela Jamaika, Guyana, Surinam kimi, ondan sonra Brazilya kimi ölçülerde hayata keçirilsə de alüminyum istehsalı ucuz enerji olan Norveç, Kanada kimi ölkələrdə olacaq. Görürsün, Norveç, Japonya, Kanada seçilir. Sonra baxırıq buradan biz belə deyək de ən çox görürsünüz mü? Alüminyuma elektrik enerjisi tələb olunur. Titanlanma, magnezyum. Ümumiyyətlə, yüngül metallara çoxlu elektrik enerjisi tələb olunur. Ağır metallar isə yanacaq. Bu daş kömürdən söhbət gedir burada. Sonra gəlirik burada nəyə? Yaponiyanın məsələn tutaq ki, ümumiyyətlə görürsünüz, Hokkaido'dur, Honsu'dur, Shikoku'dur, Kyushu adaları var. Bu adalardan Honsu adasının sakit okyanus sahili günəşli zona adlanır. Hokkaido isə kölgəli zonadır. Burada niyə güləşdirilir? Artıq əsas faydalı qazlar belə deyək də Avstraliyadan dəniz yoluna, gəmi ilə gətirildiyinə görə burada liman şəhərlərində sənaye sahələri tikilib. Nəticədə nə olub burada? Güləşli dediyimiz yüksək inkişaf etmiş hissə formalaşıbdır. Həmçinin Avropada da artıq bu gətirmə xammalı əsaslanır. Ona görə də sənaye sahələri liman şəhərlərində yerləşdirilir. Sonra burada texnoparklardan söhbət edəcək. Texnopark, texnopolislər əldə olunan biliklərin, məsələn, belə deyək də, daha tez tətbiq olunması üçün həmin o müəssisələrin yaxınlığında tikilən, belə deyək də, kiçik zavodlar mı deyək, müəssisələr mi deyək, bunlardır. Bunlardan ən böyüyü Sacramento'da yerləşən Silikon Vadisidir. Diqqət eləsəz, baxarsınız, görərsiniz ki, bu Silikon Vadisində hansı şirkətlərin baş ofisləri yerləşir. Intel'dir, Asus'dur. Ondan sonra burada biz her şey HP'ni görəcəyik, Apple'ı görəcəyik, Yahoo'nu görəcəyik, eBay'ı görəcəyik. Ondan sonra yani bizim YouTube'u görəcəyik, Google'u görəcəyik. Bizim yani bugünkü gündə ən çox dünya brendi kimi istifadə edilmiş şeyler əsasən orada cəmlənmişdir. Sonra gəlirik burada biz nəyə? Kənd təsərrüfatının inkişafına təsir edən amillər. Bioloji amildir. Aqroiqlim şəraiti. Əsas aqroiqlimi götürməliyik. Sonra torpaqların məhdudluğu var. Torpaqların münbitliyinin fərqliliyi var. Yəni torpaq ehtiyatları, aqroiqlim şəraiti və bioloji amillər mühüm rol oynayır. Amma biz əsas burada aqroiqlimi götürməliyik. Çünki aqroiqlim şəraiti əl verirsə biz nə bilirik? Kənd təsərrüfatını inkişaf elətdirə bilirik. Süni torpaqla falan. Sonra baxırıq bitkilərin aqroiqlim ehtiyatları görürsünüz mü? Afrikada, Cənubi Amerikada, Avstraliyada və Asiyanın cənubunda daha çoxdur. Bu nisbətən ekvatordan uzaqlaşdıqca azalır. Məsələn, Avrasiyada ortalıqda deyək ki, orta səviyyədədir. Amma Avrasiyanın şimalında aqroiqlim ehtiyatları, Şimali Amerikanın şimalında azdır. Baxın, 8000 selsiyusdan yuxarı olanlar var. 4000-8000 selsiyus olanlar var. Məsələn, Azərbaycan 2000-4000 arasındadır. Amma Azərbaycan eri 4000 ola bilər. Amma mesela Rusiyanın çok büyük hissesi 2000-4000'den sonra 1000-2000 arasındadır. Görürsünüz bu laf şimal əraziler. Görürsünüz burada demek olar ki 400'den 1000 arasındadır. Demek burada heç nə bitirmek olmaz. Aha, baxın burada düyü, ondan sonra kartof düzdür. Kartof mesela tutaq ki 2000'de 1000'de burada yetişe bilər. 1000'i istəyir de bu. Kartofu mesela tutaq ki az belə deyək 1000'e götürə bilərik. Sonra buğdanı da təxminən kartonu yerine götürə bilərik. Şəkər çuğundur da yerine götürə bilərik. Amma qəhvədir, düyüdür, ondan sonra xurmadır. Bu kimi qiymətli bitkilər banandır. Əslən, bax bu regionlarda yetişə bilər. İsti olan regionlarda yetişməlidir. Çünki onların aqroiqlimə tələbatı böyükdür. Sonra relyef amili də mühüm şərtdir. Amma relyef amili Cənub Şərqi Asiyada, Ay Şərqi Asiyada terraslaşdırma yoluna neyiniblər? Aşağı salıblar. Çünki orada terraslaşdırma nəticəsində dağ yamaclarını da neyə bilirlər, mənimsəyə bilirlər. Burada torpaqların, becərilən torpaqların xəritəsi verilib. Baxırıq orada. Bax, ABŞ-da həsən çöllər, preri zonası əkilir. Sonra Cənubi Amerikada, Braziliyada görürsüz əkilən yerlər var. Bir də burada haradır? La Plata ovalığında qara torpaqlar, pampa becərilir. Sonra Cənubi Afrika Respublikasında da böyük ərazilər becərilir. Digər daha çox ərazi becərilən hissə isə Avropa qitəsidir. Demək olar ki, başdan başa becərilir. Həmçinin Rusiyanın burada çöllər zonasıdır, həm də Qazaxıstana da düşür. Çinin də müəyyən bir hissəsi burada çöl zonası,
Burada olabilir ki Subic, Savannah, Seleşmişler zonası. Hindistan'da da çok bu araziler becerilir. Avustralya'da ise becerilen araziler yüz cənub qərbində Arak dənizidir. Cənub şərqində de bak burada Arak dənizine düşecek. Sonra burada nədir? Burada heyvandarlığın donuculuğu ve quşçuluğu sahələri ise təbii şəraitdən az olması əsaslandırır. Burada niyə? Çünki donuculuq və quşçuluq əsasən şəhər ətrafı ərazilərdə, zavodların, zavodların qida zavodlarının ətrafında yerləşdirilir. Donuculuq qida tullantılarından bəsləndiyinə görə. Quşçuluq isə əsasən şəhər əhalisinin quş ətinə olan tələbatını ödəmək üçün, ona görə də təbii şəraitdən daha az asılıdırlar. Gəlirik burada nəyə? Bazar iqtisadiyyatına. Görsünüz mü? Burada bazar iqtisadiyyatının formalaşması deyir. Bazarla əlaqəsi olmayan təsərrüfat forması natural təsərrüfatdır. MTA məhsulu, MTA təsərrüfatı satış üçün hazırlanan şey MTA adlanır və bazar iqtisadiyyatı bunlar əsasında formalaşır. Deməli, bazarda MTA-ni təklif edən var, tələb edən var. Azad və sağlam rəqabət artıq bazar iqtisadiyyatını formalaşdırır. Və bunlar artıq bazar iqtisadiyyatının, belə deyək də, göstəricisidir. Tələb, təklif. Baxın, burada görürsünüz mü? Tələb artıq da qiymət artır. Bax, görürsünüz mü? Tələb artanda qiymət artır, tələb azalanda qiymət aşağı düşür. Və yaxud təklif artırsa qiymət aşağı düşür, təklif azdırsa qiymət yuxarı çıxır. Baxın, görürsünüz, məsələn, təklif azdır, qiymət kəllə çarxdadır. Amma təklif artdıqca qiymət nə olur? Aşağı düşür. Yəni, belə deyək də, təklif anlayışı çox alırsa, təklif. Bunun öz həyatımızla əlaqələndirməliyik biz. Məsələn, tutaq ki, 4-5 ay bundan əvvəl çiyələk tapa bilirdikmi? Təklifi az idi. Və yaxud alça tapa bilirdik, amma qiyməti necə idi? Çox idi. Deməli, təklif az olanda qiymət çox olur. Təklif amayını çoxdur. Hər yerə baxsan çiyələkdir, alçadır. Amma qiyməti həmin o 3 ay, 4 ay bundan əvvəlki qiymətdən bəlkə 10 dəfə fərqlənir. Sonra bazarın formalaşmasından danışılır burada. Bazarın formalaşması birdən-birə olmuyor. Bu iqtisadi münasibətlərin təməlidir. Təxminən 6-7 min əvvələ gedib çıxır. Məcbur olub artıq yavaş-yavaş qiymətli əşyaları, dəyərli əşyaları. Sonra zamanla artıq qızıl, sonra gümüş. Gümüş çox tapılandan sonra qızıl. Qızıldan sonra isə qızılın daşınma çətin olduğuna görə pula keçdilər. Nəticədə bizim bugünkü gündə, belə deyək, əməyimizin qarşılığında bazar iqtisadiyyatı formalaşmış oldu. Sonra rəqabət nədir? Rəqabət, məsələn, ki, azad bir rəqabət əgər eyni məhsul istehsal edən və eyni xidmət sahələrlə məşğul müxtəlif müəssisələrlə gedən mübarizədir. Bu inhisarçılıq olmayan da sağlam rəqabət olur. İnhisarçılıq oldu nədir? Bizim anladığımız dildə isə monopoliya. Sonra mülkiyyət formaları var. Mülkiyyətin əsas forması xüsusi mülkiyyətdir. Xüsusi mülkiyyət iki yerə bölünür. Şəxsi mülkiyyətə və fərdi mülkiyyətə. Şəxsi mülkiyyət mənim əşyalarımdır. Fərdi mülkiyyət isə mənim məşğul olduğum peşədir. Dərzilikdir, bərbərlikdir falan. Sonra bizim gəlir, belə deyək də, burada diqqətli bir olmalımız məqam var. ABŞ-dan demək olar ki, dövlətin heç bir şeyi yox. Dövlətin xüsusi seçkisi 1%-dir. Görürsünüz, 70 faizi fərdi mülkiyyətdir, 10 faizi şərikli, 20 faizi səhmdardır. Cəmi dövlətin payı 1 faizdir. Ümumiyyətlə, inkişaf etmiş ölkələrdə dövlətin mülkiyyət payı çox aşağı olur. Sonra burada digər mülkiyyət forması bələdiyyə mülkiyyətidir. Bura nələr daxildir göstərir. Sosial məişət tərəfli obyektlər, özəlləşdirilməmiş mənzillər, xüsusi mülkiyyətə verilməyən torpaqlar və s. Bunlardan əldə olunan gəlir hesabından nəyinir? Həmin bələdiyyələr özlərini maliyyələşdirirlər. Sonra Azərbaycanın ilk bələdiyyə seçkiləri 1999-cu ildə keçirib, hal-hazırda 1607 bələdiyyə fəaliyyət göstərir. Baxın, bələdiyyə orqanlarının maliyyə mənbələri reklamlardandır, fiziki şəxslərin daxil olan vericilərdir, avtodayanacalardan əldə olunan vəsaitlərdir, bir də marketlərdən daxil olan vericilərdir. Bəs bələdiyyə bu vericilərdən əldə etdiyi gəlirlə nə iş görür? Deməli, su borularını təmin edir, bayram tədbirlərini həyata keçirir, avadlıq işlərini görür, zibillərini daşıyır, yol təmir edir. Əslində, bələdiyyələrin məsuliyyətindədir bu. Sonra bizdə hələ tam formalaşmayıb bələdiyyə, amma Türkiyədə formalaşıb. Dövlət mülkiyyəti də var, belə deyək, amma bəzi ölkələrdə dövlət mülkiyyətinin həcmi 80-90%-dir. Bu böyük problemdir. Belə deyək də, əksər ölkələrdə çox aşağıdır. Azərbaycan Respublikasında da artıq dövlət mülkiyyətinin özəlləşdirmələrə gedilir və gedilir də, bu xüsusilə 90-cı illərdə daha çox olub. Sonra Azərbaycan iqtisadi inkişafını burada göstərən sahəvi diaqram var.
Burada diyorsunuz mü? Artık Azerbaycan en güçlü inşaat dövrü 2014-2015'ti. Bu 2015'te aşağı düşüp sebep devalvasiyadır. Sonra yine 2017-18'den sonra sabitleşip kalkıp vəziyyət. Sonra yoxsulluğu səviyyəsi getdikcə aşağı düşüb davamlı olaraq, xüsusilə burada sınma nə vaxt olub? 2003'ten sonra, 2004'ten sonra, 2006'da isə demək olar yoxsulluğu çox aşağı sala bilmişik. Səbəb neft gəlirlərinin əldə olunmasıdır. Sonra gəlirik oradan. Ne Azərbaycan iqtisadiyyatını 4 mərhələyə böləcəyik. Birinci mərhələ 1900-cü ilə qədər olan mərhələdir. Bu dövrdə Azərbaycan aqrar dövlət kimi tanınır. İkinci mərhələ 1900-cü ildə 1940-cı ilə qədərdir. Artıq burada neft sənayesi inkişaf edib deyə biz artıq ölkəmizi aqrar ölkədən aqrar sənaye ölkəsinə çevirə bilmişik. Sonra 1940-1990-cı illərdə artıq üçüncü mərhələ Azərbaycan sənaye ölkəsinə çevrilib. Çünki burada artıq bizim zavodlarımız tikilib, elektrik stansiyalarımız tikilib. Nəticədə nə olub? Biz belə deyək də, müəyyən qədər sənaye ölkəsinə çevrilə bilmişik. Və nəhayət dördüncü mərhələdə artıq Azərbaycan planlı iqtisadiyyatdan keçib bazar iqtisadiyyatından dünyaya inteqrasiya edirik, əsri müqaviləsi bağlanır, neftimizi xaricə göndəririk, Azər çıraq günəşli yataqlar, aşağı dərəcə yataq, belə deyək də, hasil edirik, çıxarırıq. Nəticədə biz dünyanın həm nəqliyyat baxımından, həm iqtisadi baxımından mühüm bir regionuna çevrilməkdəyik. Sonra gəlir tüksüz sənaye, ən asan mövzudur, ən gəlirli belə deyək, sahədə deyə bilərik. Burada diqqətli olun, buradan sual düşə bilər, miqlərə xüsusilə. Deməli, turistik baxımdan cəlb edici ölkələr daha çox ABŞ, Kanada, Avropa ölkələrdir. Yadınızda qalsın, Qərbi Avropa, Avstraliyadır. Turistik baxımdan nisbətən yüksək olan ölkələr götürəcəyik biz Rusiyanı, Braziliyanı, Argentinanı, Meksikanı, məsələn, tutaq ki, Səudiyyə Ərəbistanı, Türkiyəni, Şərqi Avropa ölkələrini. Turistik baxımından orta olan ölkələr, məsələn, biz də orta olan ölkələrə Türkiyə, şey, İrandır, bizi Qazaxıstandır, Ukraynadır, sonra Moğolistandır. Sonra burada Peru, Kolumbiya və s. Aşağı olan ölkələr, məsələn, Cənubi Amerika nə daxildir? Venezuela daxildir. Asiyadan burada Pakistan daxildir. Aşağıdır. Amma çox aşağı olan ölkələr yazılsaq, Belarusdur. Avropadan buradan Türkmənistan və Əfqanıstanı götürəcəksiniz. Buradan Myanmanı götürəcəksiniz. Sonra burada gələcək Afrikada Liviyadır. Ondan sonra Nigerdir, Sudandır. Mərkəzi Afrika ölkələrinin çoxudur, Kongodur falan, Somalidir. Bu da burada yazıda qalsın, yazıda qalsın. Madagaskar, Madagaskar məsələn bir sualda Monqolistanla müqayisə eləmişlər. Monqolistan görürsünüz, Madagaskardan daha yuxarıda durur. Yəni, Cənubi Amerika ölkələrindən belə deyək də, Venezuela və Paraqvayı aşağı olacaq. Amma çox aşağı olan ölkələr sizsən burada Asiyada olacaq. İraq, Suriya, Əfqanıstan, Türkmənistan, Myanmar. Afrika'da Liviya, Sudan, Merkez Afrika ülkeler, Nijer. Bunlar çok aşağıda. Bir de Avrupa'da da Belarus. Sonra yani turizmin esas gösterdiler nerede? Siyasi zaten sabit olmalı. Eğer orada muharebe olursa insanlar burada gelmir. Güçlü iqtisadiyyat olmalıdır ki təmin edilebilsin infrastrukturla. Yüksek hizmet seviyesi olmalıdır. Bu da bir yana kadar təsir edir. Hatta esas təsir edilen sebeplerden biridir deyə bilərik. Milli mənəvi dəyərlər, məsələn, deyirlər ki, şort geyim, gəzmə, bu artıq turistik baxımından əlverişli deyil. Yəni, turisti narahat edirsən, o bir daha ora gəlməz və yaxud heç kimə də tövsiyə eləməz. Sonra turizm baxımından deyir ki, ölkədə iki qrupa ayrılır. ABŞ, Norveç, Böyük Britaniya, Almanya. Bu ölkələrdən digər ölkələrə turist axımı böyükdür. Yəni, Amerikalı biri məsələn, tutaq ki, işləyir, sonra böyük miqdarda pul yığır, çıxır dünya səyahətinə və yaxud Böyük Britaniyada belədir. Amma Türkiyə, İspaniya və məsələn, Yunanıstan, İtaliya kimi ölkələr isə bu turistləri qəbul edirlər. Daha çox turist qəbul edirlər. Yəni turizm təkcə elə məsələn turist qəbul etmək deyil, həm də turist göndərmək də turizm sahəsidir. Sonra deməli, turizm üçüncü yerdə durur gəlirliliyinə görə. Çünki birinci yerdə nə duracaq? Maşın qayırma olmalıdır. Deməli, neft məhsulları bu avtomobildən sonra üçüncü yerdə olacaq. Gəlirik burada nəyə? Schengen vizası haqqında məlumat verilib. Schengen vizası 1985-ci ildə Lüksemburqun Schengen şəhərində deməli, gömrük sərhəd nəzarətinin ləğv olunmasına dair razılaşmadır. Schengen vizası dediyimiz 26 ölkənin də daxil olduğu bir belə deyək də razılaşmadır. Oradan hansısa bir ölkədən viza alırsansa istənilən halda o birisindən bundan o birisinə gedə bilirsən rahat bir şəkildə. Deməli, sərbəst hərəkət eləyə bilirik. Bunun da nəticəsində həmin ölkələrin hamısı böyük miqdarda gəlir əldə eləyə bilirlər. Sonra baxırıq burada Azərbaycanda Expo mərkəzi bu
şeyde açılıp aeroport yolunda da bir de Şahdağ yaş kış yay turizm kompleksi de düzde son illerde orada çok büyük tikinti işleri görüldüğüne göre hala da zararla işleyir ama o tikinti işleri yekunlaştıktan sonra Şahdağ turizm kompleksinin büyük gelir getireceği gözlenir. Sonra mesela burada süsüyle mesela daha şey, artık son illerde Nepal'a marak arttı. Bunu qeyd eləmək lazımdır. Peru'ya marak arttı. Kırgızistan'a, Meksika'ya, Mongolistan'a. Səbəb nədir? Çünki orada artık belə deyək də nomadik həyat deyək. Onlar insanların, xarici vətəndaşların marağını çəkir. Belə deyək də Çarda, Afganistan'da, Nigeria'da turistik potensial böyük olsa da deyir ki, orada siyasi sabitlik olmadığına göre bu sahənin inkişafı biraz geri kalır. Mesela bir tane fikirləşin, Afganistan'ın turistik baxımından necə gözəl dağları ola bilər, necə gözəl tarixi, mesela yerləri var, evlər, insanların yaşayışı, amma sabit deyil deyə insanlar olarak getmir. Sonra Azərbaycanda da turizm çox önəmlidir. Azərbaycanda inkişaf elətdirilməsi olan, mümkün olan iki sahələrdən biri kənd təsərrüfatı, diğeri de turizmdir. Çünki Azərbaycanın həm dağı, dərəsi, həm dənizi, çayı, gölü var. Baxırıq elə məhz ona gəlib çatırıq burada biz. Görsünüz mü? İki tür turistik obyektler. Ümumiyyətlə, turistik obyektler iki yerə bölünür. Antropogen və təbii. Antropogen, yəni insanların yaratdığıdır. Belə deyək, Böyük Çin Səddidir, Tac Mahaldır, Misir piramidalarıdır, Qız Qalasıdır, Şəki Xan Sarayıdır. Bura bəlli də insanlar yaradıb. Amma bir də var təbii. Məsələn, ta ki, Muduq şəlaləsi, sonra Niagara şəlaləsi. Təbii ki, indi burada güllüş yarada bilər. Muduq şəlaləsi ilə Niagara şəlaləsi müqayisə eləmək də düz deyil. Sonra bizim orada Türkiyənin Antalya sahilləri, Navran sahillərimiz, sonra bizim Göy gölümüz, bunlar təbiidirlər. Amma buna baxmayaraq biz də həm də turistik obyektləri iki yerə bölürük. SSS, yəni Sea Sand Sand. O birisi isə LLL. Bu dört tane LL'dir. Nədir bu? Landscape, Learning, Leisure Time, Limit. Burada nə deməkdir? Bu əsasən kənd həyatı, dağlar, ondan sonra landşaft, belə deyə girirsən, meşələri görürsən. Məsələn, bunları əsasən dağlıq ərazilərdə LL'dir. Amma dəniz sahili isə SS'dir. Dəniz sahilinə çıxış olan ölkələrdə əsasən SSS'dir, yəni Sea Sand və Sand. Bunlar inkişaf elətdirilir. Məsələn, Avstriya kimi, İsveçrə kimi ölkələrdə LL inkişaf elətdirilir. Məsələn, Türkiyə kimi ölkədə hər ikisi inkişaf elətdirilə bilir. Bununla da 9-cu sinif dərsliyini 4 ayrı hissədə sizlərlə izah edib paylaşdıq. Ümid edirik ki, idmana getməmişdən qabaq hər birinə bir ikisindən qoyub bir 20 dəqiqə ərzində baxsanız sizin 5-6 artıq sual yazmanıza köməkçi olmuş olarak. Sağ olun, özünüzə yaxşı baxın.